Salam dostlar, vaxtınız xeyir. Bu videoda sizlərə yeni token saytı göstereceğim. Shares token'de. Dostlar, biz bu token sayesinde stake ederek gelir elde edebileceğiz. Burada gördüğünüz gibi stake hesablayıcı var. Burada ne kadar kazanacağız? Onu buradan dostlar hesablayırıq. Yani gelin siz size hesablayaq. Ondan sonra dostlar necə coin alıp stake edebilirik? Onu da size göstereceğim. Burada staking ödüllərini hesablayın dostlar, daxil oluruq. Yəni siz de öz tokenlərinizi, yəni burada hesablaya bilərsiniz nə qədər stake-dən qazanırıq. Yəni burada dostlar nə qədər stake yatıracağıqsa onu yazırıq. Məsələn 1000 dənə token deyək. 1000 dənə token dostlar. Yəni deyək ki bir ay ərzində dostlar bu 1000 tokendən biz nə qədər token qazanacağıq? Burada dostlar 30 gün yazırıq. Gördüyünüz kimi yəni 1000 token yatırsaq dostlar bizim gəlirimiz 6 dənə token olacaq cəmi cümlətani 30 gün ərzində təbii ki də. Məsələn, bura artıq yəni 5000 token yatırsaq bizim gəlirimiz yəni artacaq artıq. Burada da gördüyünüz kimi yəni təxmini getirib 5031 olur. Yəni 31 dənə coin olacaq. Coin Market'də, CoinGecko'da sizə coin'i baxaq. Gördüyünüz kimi yəni dəyəri 42 sentdir dostlar. Maksimum yəni qiyməti 74 sentə qədər qalxıb dostlar. Yəni indi də dostlar, yəni normal bir qiymətdədir. Alıb stake eləyərək gəlir əldə edə bilərsiniz. Məsələn deyək dostlar 5000 dənə token nə qədər eləyir? 2000 dollar eləyir 5000 dənə dostlar. 5000 dənə yatırmayın. Yəni 500 dənə yatırın. 500 dənəsi dostlar 211 dollar eləyir. Yəni 211 dollara dostlar aylıq nə qədər bizim qazancımız olacaq buradan. Gördüyünüz kimi yəni 3 dənə token qazanacağıq. Yəni azdır. Ancaq ki dostlar güvənilirdim. Məsələn 5000 dənəsi 31 dənə deyək ki dostlar 5000 yatırdıq. 5000 dənəsi dostlar 2117 dollar eləyir. Bizim gəlirimiz də dostlar aylıq olaraq yəni gördüyünüz kimi 13 dollar xeyirdir bu. Məsələn, günləri dostlar daha da yüksək eləsək, təbii ki, daha da çox gəlir qazanacaq, faiz oranları da yüksələcək. Məsələn, burada 2 yıl var. 2 yılda dostlar gördüyünüz kimi 844 dənə token qazanacaq biz. 844 dənəsindəki dostlar gördüyünüz kimi 357 dollarlı. Dostlar, istəsəz token alıb saxlayaraq da gəlir qazana bilərsiniz. Öz dostları rəsmi, yəni YouTube kanallarında bir şey paylaşıblar ki dostlar, yəni Binance'a girmə ihtimalı var. Shiz tokens launching Binance. Düzdür, hər iki Binance bu haqda dostlar bir şey paylaşmayıb. Yəni ancaq Binance'a girsə dostlar partlayış yəni qiyməti olacaq. Bildiyiniz kimi Binance'a girən kimi dostlar tokenin qiyməti yüksəlir. 42 sentisə dostlar Binance'a girsə bu token olmasa olmasa bir 3 dollar olacaq. İstəsəz dostlar alıb əlbələ saxlaya bilərsiniz əlinizdə bir 50-60 dollarlıq. Yəni qiymət də dostlar hal-hazırda yəni normal bir şəkildə, yəni stabil şəkildə irəliləyir gördüyünüz kimi burada. Yəni böyük bir düşüşlər, qalxışlar yoxdur. Necə dostlar stake eləyə bilərik, onu sizə göstərim. Həmçində dostlar coin Uniswap'da listələnir. Uniswap'dan alış eləyə bilərik. Məsələn, istədiyimiz miqdarı daxil eləyirik. Deyək ki, 1000 dənə token almaq istəyirsə, bura 1000 yazırıq dostlar. Və burada, yəni balansımızda pul yoxdur. Yəni bu bölümünə dostlar swap eləyib, daha sonra pulu dostlar onaylayacaq. Bu şəkildə dostlar tokenlərimizi dəyişdirəcəyik. Token dostlar dəyişdirdikdən sonra coinlər bizim Metamask hesabımıza yansıyacaq. Burada dostlar saytın içində də biz öz Metamask kaşlokumuzu burada connect yazılacaq sizdə. Connect'a basıb Metamask kaşlokunuzu bura bağlayacaqsınız. Burada staking kontrol paneli var. Bura daxil oluruq. Yəni bu bölümdən biz staking eləyirik. Normal SHIS staking oluşturun yazılıb burada gördüyünüz kimi. Buradan biz SHIS coin'in staking'ini reallaşdırırıq. Buradan isə dostlar biz Ethereum'un staking'ini reallaşdırırıq. Məsələn Ethereum'da nə qədərdir qazanc? Buradan dostlar hesablaya bilərsiniz. Buradan dostlar Ethereum'un stake'ini gəlirini hesablaya bilərsiniz. Yəni Ethereum'u yəni məsləhət görmürəm burada stake eləməyi. Burada sadəcə yəni SHIS token'in stake'ini yəni məsləhət görürəm. Burada dostlar yəni məsələn deyək ki 1000 dənə gördüyünüz kimi yəni burada bizə nə qədər hash rate olaraq göstərir. Ancaq ana səhifədə dostlar bizə 1000 dənəyə nə qədər gəlir qazanırıq onu da yəni daha ətraflı şəkildə göstərir. Məsələn, yəni neçə gün nük stake-ə qoymaq istəyiriksə 30 gün. Yəni onu deyim ki, dostlar, məsələn burada
2 il falan eləsəz, yəni ana pulunuzu dostlar 2 ildən sonra götürəcəksiniz. Hər ay dostlar sizin və yaxud günlük olaraq sizin öz profitinizi, karınızı verəcək. Ancaq dostlar 30 günləsiz, 30 gündən sonra dostlar həm ana pulunuzu götürəcəksiniz, həm də dostlar sizə verən faiz oranını götürəcəksiniz. Burada şərtləri qəbul edib dostlar. Yəni bizə pul yoxdur indi balansımızda. Burada dostlar pul olandan sonra şərtləri qəbul edib bura basıb dostlar pulu onaylayacaq və bu şəkildə yatırım etmiş olacaq. 30 gün bitdikdən sonra avtomatik olaraq pulu bizim yəni MetaMask kaşlokumuza təkrar şəkildən geri göndərəcək. Buradan da dostlar digər biz bilgilərə bıraxa bilərik referans sistemimizə falan create referral link yəni dostlarınızı dəvət edərək daha da çox gəlir əldə eləyə bilərsiniz bu sistemlə. Dediyim kimi dostlar əgər Binance-a girsə yaxşı bir gəlir əldə eləyə bilərik. Çünki özləri dostlar paylaşıblar. Yəni 2 gün qabaq gördüyünüz kimi Shiz Tokens launching on Binance. Ancaq yenə də dostlar dediyim kimi Binance-da hələ ki bu haqda yəni bir xəbər yoxdur. Neyse dostlar bu videodan bu qədər. Neyse məsəl videonun altında yazıb soruşa bilərsiniz. Ancaq dostlar yəni Uniswap-dakı likiditeyə baxaq gördüyünüz kimi yəni 200 milyon likiditə var. Yəni bu 200 milyon likiditədə nə deməkdir dostlar? Siz dostlar yəni 200 milyon dəyərində token alıb və yaxud sata bilərsiniz. Yəni likiditdə olandan sonra dostlar token alıb satmaq, yəni qorxmayın ki, əlinizdə qalacaq. Hələ bir şey ola bilməz burada dostlar likiditdə olduğu halda. Yəni istədiyimiz zaman alım-satımları reallaşdıra bilərik. 24 saatlık həcmdəki 229 min dollardan çoxdur. Yəni yaxşı bir tokendir dostlar. Alıb saxlayaraq da və yaxud alıb stake edərək də gəlir qazana bilərsiniz. İzlədiyiniz üçün dostlar, təşəkkürlər.